Selam dostlar, Far Cry 4 bölüm 33. bölüm olmalı ya, bilmirəm 33. bölümdü. 33. bölüm olmalı, 33. ama bilmirəm finalı ya yok. Ben bilen final değil hele ki, ama gede göre misyamız ne deyir. Amita'nın yanına geldik. Her şey yaxşı olacak. Saval yoktur bu xadra, korkma. Sen Tarım Atara deyirsin. Onun lager aparın. Sabal propal, надо быть на стороже. Saval deyir itib. Aha. Что там с Сабалом? Не сейчас. Есть другие дела. Bir Сабалдан олоб деyir, инди деyir. Нанести удар по Уткаршу. Уничтожь пушки, пока его не сравняли с землей. Ладно. Окей. Долина смерть. Dönle smert bildiğim bilmeyene. Bir dakika, yer hardadır? O yer. Okey, onda hələ ki misiyamızı misiyanı keçmirik. Düzdü. Tullanaq irəliyə 33-cü bölümdür. Final deyil, mən bilə yaşayışım. Bir final deyil. Okey, çıxırıq buradan. Maşın yoxdur, hə? İrəliyə görə başqa variantımız yoxdur. Maşın yoxdur hələ ki. İrəliyək. Привет, привет. Düş. Aha, qəşəng. Qəşəng, sürücünü gedən yerdə vurdum. Bunu isə belə. Okey, minəy maşına. Deməli, nə edirik? Deməli, nə edirik? Açıqdır! Zəhmət olmasa qapını yoxla. Окей. Ой. Gedək o maşını götürək. Bilirsiniz nə? Çünki maşında pulemyot var. Pulemyotun olması da məndə sərf eləyir. Küllə havayı. Vur getsin. O biri partlayışdan hara düşdü bilmədim. Paçini təmir eləyək maşını. Okey, remont eləyək, təmir eləyək. Okey. Qəşəng. Qaçdı getdi, evi yox. Neysə, maşını təmir elədik, götürdük, sürürük. Gözəl. Okey. Buradan dönək. İrəli gedək görək nə olur. Bir dəqiqə. Amma hara gəlmişəm, ay kişi? Bu ya bırçılı. Başıma daş düşməsin. Gördünüz mü hara gəldim? Ev yox, gəlmişkən bunu plakatı götürək. Dağ bizi allatdı, konkret dağ bizi allatdı, evi yox. Ayaqla gedərik. Gedək köməkliyik.
Öldürdük. Hayır. Əziyyətimiz batdı belə deyək də, belə deyək. Elə birdim. Ona görə xəritəyə həmişə baxmaq lazımdır ki, hardasın, hara gedirsən, nədir, nə deyil. Həmişə. Okey. Az qalıb. Aha, bəbirin yeri idi indi. Надо указывать мне, что делать. Алло. Окей. Сабалла Амита споращира телефонда. Амита дир, милляти дир, чыгар бурдан. Сабал дир, мене эмир берме. Sabal da oca konkret qudurub ha. Onun üzünə güllük elə bir ki, onun tərəfindəyəm. İndi ona göstərəcəm. Hər ikisində yəni haqlı tərəfləri var. Sabalın da, Amitanın da. Nə deyim valla? Ha, bunun başına daş düşməsi. Mən yoruldum ki, kəsməkdi. Ay, gic bəsər yığını. Ay, da maşın da var. Aha. Getdik. Sür də bunu bayaqdan da. Lay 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 Хочу поговорить с вами про Тарун Матару. Сергей Рэш. Сабал поставил все на эту девочку в хадру. Знаете, они многовато для ответственности для подростка. Но я бы не хотел Сабал, людей из города. Не надо указывать мне, что делать. Ага. Окей. Ты слышал? Сабал, отзывай солдат! Артиллерийский отряд огни! К вам отправлено подкрепление! Мы не будем вставать! Они пристреливаются! Освободить чистоту! Ала! Сдохни! Я у орудия. Как его можно уничтожить? Удержи позицию! Помощь в пути! Ага. Снайперы сартады. Qəşək. Опять попали. В укрытие. Окей. Берегись. Надо спасти детей.
Gel bura. Gelin bura. Ala! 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 Sonra. Ne maşın gelir. Ala da ala. Sonra. Allah. Sonra kim var? Gelin bura göre. Aha, buradasınız. Gel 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 gidek sen yava. Ara kaçırsan bende. Помощью. Мы почти дошли до тебя. Аджай, группа солдат сразу за нами. К тебе идут саперы. Прикрой их. Они займутся орудием. Окей. Ala, ala. Ала! Сейчас прижарим. Nece yeri vardı kankre. Aha. Okey, gel bura. Gel. Ha, ha, ha. Ha. Sonra. Sapyörü погибли. Allah. Allah, Allah. Yetti. Kaşak. Поднимают! Они за
заплатят! Факта. Гейл ушел. Лучше беги, Гейл. Все равно выслежу. Я понял. Я вижу Гейла. Гори. Гори. Qəşən. Canın çıxdı qaqaş. Okey. Super. Bunu da belə elədik, getdik. Növbətiyə. Okay. Hara qaçırlar məndən? Niyə belə qaçırlar? Qorxurlar da məndən. Aha. Qəşəng. Ala da ala ala. Qəşəng. Aha. Şu. Опа! Готово. Вымесь сюда, газу. Если бы не ты, Уткарш сравняли бы с землей. Они не представляют, чем тебе обязаны. Окей. Ты заработал себе минутку отдыха, но только минутку. Заканчивай свои дела и возвращайся. Потом тебе некогда будет отвлекаться. Ты нужен Кирату. Millət, bu missiyanı belə keçdik. Nə edirik? Gedirik bura. Həmin o missiyanı. Oradakı xırda missiyalardan da keçək. Aha. 20.
Окей. Окей. Кашанч. Оба. Кажется, у нас самая трудная цель за... Окей, чуть-чуть. Могу его заменить. Уверен? Эдди один из лучших. Смертоносный и трупы прячет лучше всех. Окей, тут парни везде. Aha, minamyotdan da istifadə edirlər. Evi yox, çatırıq. Çatırıq. Deməli, məni görməli deyirlər, konkret, mən belə başa düşdüm. Ev içində kimsə var. Aha. Что тут? Бәлкә гел бахасан. Не надо, нет! Окей. Кашанч. Окей, вон да... Неплохо! Еще быстрее! Раз-два! Окей. Güzellik bunda beləni. Neyse gördüler, ev yok. Şimdi birisi denirik. Konkret sniperle işleyirik. Çünkü bunun başka variantı yok. Başka variantı var, səbirlə gərək şeyləyək, o da vaxtımız gedir. Б
beliydi. Bunun yolu beliydi. Başka variantı yok. Hoşluğuna el elime istedim ama gördüm hoşluk yaramıyor konkret. Hoşluk yoktu bunlara. Bunun yolu ancak ve böyle. Geberdesin lan. Okey. Aha. Bədəni nəmə lazımdır, gizlətmək lazımdır. Ki heç kimin xəbəri olmaz. Gizlətmək lazımsa gizlədək də, sevirəm gizlətməyi. Okey. Ərazidən də çıxıram. Missiyanı keçdim. Əlli min, qəşəng. Növbəti missiyamız nədir? Növbəti missiyamız gedirik bura. Tullanırıq ora. Они всегда так делают, но сейчас у нас есть данные. Их надо остановить. Могу помочь. Супер! Отмечу на карте, где они собираются устроить засаду. Подожди-ка, сейчас я кое-что улажу и пойду с тобой. Мене гельме должен быть, так? Peyşallah, peyşallah. Belə oldu bilmədim. Çox yaxınlaşdım. Misiya yerinə çox yaxınlaşdım. Parit elədim. Okey, bir yox. Snayperini işləməliyəm. Başa düşdüm. Помоги мне! Прошу!
Okey. Sonra. Aha, uzaktan. Sniperçi o taraftaydı. Üzey o tarafa, üzey o tarafa. Bunlardan hiç haberim yok. Cibile kalsın. Okey. Bu birini çekli. Kaçtık. Okey. Bu da bunun şekli. Şimdi bu misyonu da keçdik. Başka kimimiz var? Bu misyona keçdik geçmek. Başka misyonumuz, başka. Aha. Oradakı misyonu yerinə yetirək. Belə. Чем помочь? Да, ищи, высылаю координаты. Не координаты не гендерам, вахтун зитермин, силах четыре. Кетич. Демели. Каштан ора йол бар. Neyse. Kes köməli eləyə bilmədim, gecikdim evi yox. Öz yolumuza gedək. Getdik.
Зачем было злить зверей? Леопарды просто голодны. Хватай молотов, они идут. Какая встреча? Ой, бля, вы на шлахта. Ничего, мины их остановят. Алла, ölde, ölde, ölde. Bu ne hürmet? Котенок, кис-кис-кис. Подохни, кисонька. Aha, özümüz için partlattım. Yaşan xilas elədim. Ama xilas... Эти следы леопарда и кровь. Просто колизей какой-то. Xilas elədim, amma bərbad gündə xilas elədim, ev yox. Sonra. Okey, sonra. Aha. Niye böyle gösterdi harita bilmedim. Yüklenme geçsin Zagruzka download. Geçsin. Download neydi? Loading. Ya niye böyle geçti bilmedim valla. Аджай слушает. Чем помочь? Высылаю координаты. Не теряйте времени. Возьмите оружие. Без проблем. Berbat. Gittik. Чем было злить зверей? Леопарды просто голодные.
Они идут. Барам. Дикий леопард! Они быстры, как молнии. Ничего, мины их остановят. Осторожно, леопард! Çok təəssüf, heç nə eləyə bilmədik. Həqiqətən çox möhkümdür. Mən deyim o. Fangre sürət dedilər. Mina atıram bizim gizbəsər gedir minaya düşür. Зачем было злить зверей? Ты нахрена это делаешь? Они быстры, как молнии. Ничего, мины их остановят. Осторожно, леопард! Котенок, кис-кис-кис. Ну, где? A, mən neyinim, özləri düşür part deyib. Şo, bu misiyanı keçmirəm mən. A, dəli ya. Nəysə, belə bir uğursuz misiyanla bölümümüzü bitiririk. Növbəti bölümdə görüşənə dək. Özlə yaxşı baxın. Ətağı mən eləmədim. Mən eləmirəm. Kim bilə, zlit zverey. Növbəti bölümdə görüşənə dək. Özlə yaxşı baxın. Kanala əsasən abunə olun. Allah'ım Allah.